Əziz dostlar, mən indi sizlərə Sierra Pura Group haqqında danışmaq istəyirəm. Burada çox sərfəli səyahət turları, aviabiletlər, transfer, avtomobillərin və daşınmaz əmlakların sığortası xidmətləri çox yüksək səviyyədə göstərilir. Mən Sierra Pura Group ilə səyahət etdim və çox razı qaldım. İnanıram ki, siz də müraciət edib və çox razı qalacaqsınız. Əziz dostum Samir, ürəkdən təbrik edirəm. Ətraflı məlumat üçün telefon 055-201-0074 055-201-0094 Sierra Pro Group Travel Bütün yollar bizdən başlayır.